Salam, hər vaxtınız xeyir olsun. Bugün yumşaq, çox ləzzətli, pirojna dadında pəhməzli yeni bir peçeniyə resepti paylaşacağım. Bunun üçün otaq temperaturasında olan 200 gram kərə yağı qaba əlavə edirəm, 1 stəkan şəkər dozu. Bunları qarışdırıram. Üzərinə 2 ədəd yumurta, 1 stəkan qatıq, 2 xırıq qaşığı kakao, 1 stəkandan 1 barmaq qədər az bəhməz. İstəsəniz bəhməzi mürəbbə şirəsi və ya balla əvəz edə bilərsiniz. Bunları tam qarışdırdıqdan sonra 6 stəkanın üzərinə 2 çay qaşığı qabartma tozu, 1 paket vanilin əlavə edib azıcık duz. Bunları qarışdırıram. Unu qarışımın üzərinə əlavə edib xəmiri yoğururam. Xəmiri yoğurduqdan sonra 10 dəqiqə dinləndirirəm. Daha sonra soba listinə yağlı kağız sərib, xəmirdən balaca kündələr edib listə düzürəm. Öncədən isidilmiş 180 dərəcəli sobada 20-25 dəqiqə pişirirəm. Peçeniyələr artıq pişdi. Pişdikdən sonra qoyuram soysun, keçirəm üzəri üçün qlazur hazırlamağa. Qlazur üçün şəkər kirşanının üzərinə süd əlavə edib qarışdırıram. Rahat olsun deyə qlazuru krem torbasına əlavə etdim. Krem torbası yoxdursa, çay qaşığı ilə də edə bilərsiniz. Peçeniyələr artıq hazırdır. Çox artımlı, çox dadlı, yumşaq peçeniyələr olur. Çayın yanına nə hazırlayım deyirsinizsə, bunu hazırlaya bilərsiniz. Əgər resepti bəyəndiyseniz, videomu bəyənməyi unutmayın. Sağ olun.